Öldürənəm ifadəsi olmayıb, qətiyyətlə, birmənalı şəkildə. Demişəm ki, o hər yerdə də var və o ifadənin arxasında indi də dururam. Əli Kərimli və tərəfdarlarının hakimiyyətə gəlmə imkanı və şansı olsa, əlimdə silahlara qarşı vuruşmağa hazıram. Buyurun, görün, 44 günlük müharibə modeli və ondan sonraki müddətdə Azərbaycan siyasətində, Azərbaycan informasiya məkanında erməni ilik eləyənlər kimlərdir? Azərbaycanın qoskoca qələbəsini, Azərbaycanın Şuşanı qaytarmasını bu millətin burnundan döküb bayram eləməyə qoymayan, onu öz qələbəsinə şübhə ilə yanaşmağa vadar edən kimlər? Bu zehniyyət, bu düşüncə, bu fikir məndən deyilsənsə, məni kimi düşünmürsənsə, mənə düşməzsən, hakimiyyətə gəlsə, Azərbaycanda 1920-ci illərin fəlakəti olar. Yerdə qalan, onlar kimi düşünməyən hər kəsin nəfəsini kəsərlər, boğub öldürərlər. Hər kəsin ama hər kəsin. İndi əllərində cəmisi nə var? Sosial media və trollar dəstəsi var. İlk o yaradıb bunları. Onlar vasitəsilə böhtən atmadıqları, çirkət yağdırmadıqları adam qalmıyor. O çirkətlərin ən böyüyü də bizim qələbəmizədir, bizim Şuşamızadır, bizim əldə etdiyimiz 7 rayonadır. Hansı ki, keçən il bu zamanlar onların yalnız biri üçün hər kəs hər şeyə, hər güzəşdə hazır idi ki, ikisini üçünə alaq evi yoxdur ermənilərə müəyyən statusla verərik. İndi nə status var, nə başqa bir şeylər var, hamısını demək olur ki, əldə eləmişik, amma %3 torpaqlarımızı əldə edə bilməmişik, gücümüz buraya qədər. Yəni, Rusiya baskısı var, Fransa baskısı var, Hristiyan klubu ölkələrinin baskısı var və bunların fonunda, bu qədər müthiş qələbələrin fonunda Əli Kərimovçuluq. O zehniyyət ki, bu milləti paramparça elədi 10 noyabrdan sonra, əvvəl dedi ki, Ağdam olmayacaq, yalandı, sonra dedi ki, Laçın olmayacaq, sonra dedi ki, Əlbəcər olmayacaq, yalandı. O günlük periodda belə qaralama, hesab edin ki, gözəl bir lövfə var, o lövfənin mərkəzində də Şuşa yerləşdi, bunlar xəttiyə-xəttiyə gedirlər o lövfəni və artıq Şuşan üzərində eskizlərin cızılması və qaralanması prosesi gedir. O zeyniyyət üçün ədəmdə silah, bu obrazlı, bu metafradır. Yəni, əlimə silahı erməniyə qarşı 1-ci Qarabağ savaşında götürmüş adama. Təbii ki, öz vətəndaşımı öldürmərəm, vurmaram. Bu metafradır, bu obrazdır ki, yəni bu zehniyyətin iqtidar olması fəlakət ola bilər. Və mən bunu görmüşəm, tanıyıram, mənim keçmiş dostum olub bu. Mən buna belə də, bunun əhatəsinə, çevrəsinə, düşüncəsinə belə də.